Tramboy rayonunda yerleşen insali hərbi hissənin əskəri jurnalist Fərid İsmailovun hərbi xidmətdə qarşılaşdığı özbaşınalıqlardan yazması sosial media istifadəçiləri tərəfindən geniş müzakirələrə səbəb olmuşdu. Müdafiə Nazirliyi verdiyi rəsmi açıqlamada isə hərbi qulluqçunun yazdıqlarının yalan və əsassız olduğunu bildirmişdi. Məsələ ilə bağlı Fərid İsmailovla telefon bağlantısı yaratmağımız mümkün oldu. Jurnalist sözü gedən statusdan sonra adiyyatı qurumların nümayəndələrinin onunla görüşdüyünü, problemlərin həll ediləcəyini bildirdiklərini, lakin hələlik hər hansı bir irəliləyiş olmadığını deyir. Daha ətraflı Əsgər İsmailovun öz dilindən işitək. Hərbi xidmətdə olan müddətli həqiqə hərbi xidmət hərbi qulluqçusu Əsgər İsmailov Bərdəsinoğlu həm də kanal üçün əməkdaşı karşılaşılan problemle bağlı yani ki, artık ictimaiyyət məlumatlıdır. Mən xidmət edirəm. Hərbi hissədə baş verən qanunsuzluq, rüşvət, korrupsiya, yeyinti, nə bilim, meşə qanunlarına idarə olma və s. məlumat yazdım. Bugün səhər tezdəndən quru qoşunları komandanlığından iki nəfər şəxs polkovnik rütbəli əlaqə saxladı. Mənimlə görüşlər, bizə komandirliyi mənimlə görüşdü. Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı mənimlə görüşdü və Tərtər hərbi prokurorluğun iki zabiti mənimlə görüş keçirdi. Onlara baş verən proseslərlə bağlı məlumatı verdim və problemləri həll edəcəklərini bildirirlər. Lakin hələ ki, bir irəliləyiş yoxdur və mən istərdim bildirim ki, yazdığım cümlənin hər birinin sətir bə sətir, yəni nöqtə bə nöqtə arxasındayım və hər biri fakta araşdırsınlar və görəcəklər ki, Azərbaycan ordusunda baş verən korrupsiya, rüşvət halları, inxisarçılıq, nə bilim, yəni baş verən bütün hadisələr əsgərin yeməyini necə girirlər, pulunu necə girirlər, maaşını necə girirlər, batinkasını necə girirlər, hamısı bir-bir yavaş-yavaş üzə çıxacaq. Mən minnətdaram siz, mən də məlumat aldım ki, yəni siz kütlə informasiya vasitəsində bu haqda məlumat paylaşmışsınız. Mən növbət dəfə bildirirəm ki, bütün kütlə informasiya vasitəsi nümayəndələrini, gərək müttəşkilat nümayəndələrini, ictimai fəalları, siyasi fəalları hal-hazırda Azərbaycan ordusunda baş verən qanunsuzluqlarla bağlı məsələləri araşdırmağa çağırıram. Konkret olaraq yanvar ayının 31-də mən xidmət elədim hərbi hissənin keçmiş zampalt briqadasının, yəni zampaltinin bu, belə deyim, və məntəqə rəisinin ucbatından pneumotoroks diaqnozu ilə ensali hərbi hospitala yerləşdirildim, əməliyyat olundum, daha sonra silahlı qüvvələrin baş klinik hospitalına gətirildim. Yanvar ayının 18-də oradan çıxarış, fevral ayının 18-də oradan çıxarış oldum və iki dəfə ard-arda cərrahi əməliyyat keçirdim. Və mənim əsas tərəfim bundan ibarət ki, bu iki şəxs, adam qeyd etdiyim iki şəxs, yəni mütləq ki, cəzalarını alsınlar. Qəmbər Orucuğu təxris ediblər, lakin yəni, bu təxrisdən yekunlaşmır. Bugün görüşdə də dörd qurumun dördündə əməkdaşlarına bildirdim ki, əməkdaşlarına bildirdim ki, həmin şəxslər həbsdə olunmalıdır və cinayət məsuliyyətinə cəlb olunmalıdır. Çünki burada tək mənim yox, digər əsgərin və yaxud digər hər hansı bir zabit, çavuş və yaxud gizirin həyatı yəni təhlükədə ola bilərdi. Yəni tək məndən söhbət getmir. Yəni siz təsəvvür edin ki, mən jurnalist adam, hüquqlarımı bilən adam. Əgər bu problemlə rastlaşıramsa, gör hüquqlarını bilməyən adamlar hansı problemlə rastlaşırlar. Və qeyd olunur ki, yuxarı komandanlığa niyə məlumat verməmişdir. Hamısı bilirlər, hamısı bilirlər, hər birisi komandirlər kimi mövcud problemi bilirdilər. Ölkədə bu problemi bilən adam qalmırdı. Və bu iki şəxsin səhlənkarlığımız batına bir ömür, bir həyat, yəni ömrümün sonuna qədər bu problemlə yaşayacaq. Yəni bu adamlar, yəni mən bu problemi deyirlər və mən konkret olaraq bu adamlar hərsini tələb edirəm. Və qeyd olunub ki, məsələ ilə bağlı artıq Gəncə hərbi prokurorluğuna iş başladılıb, məndən də izahat alınacaq bundan bağlı əlavələr və s. kimi. Tək mən bu məsələni qeyd eləmirəm və yazdığım statusda da bildirdiyim məsələ ilə bağlı günahkarların cəzalandırılmasını tələb edirəm. Çünki kimsə rahat kreslədə oturub, əsgəri minalanmış ərazidən odun doğramağa göndərmək istəyirsən, demək bu adam erməni xidmət edir. Yəni, sən əsgəri niyə minalanmış ərazidə soxursan? Bunların hamısını bildirmişəm. Və növbəti dəfə sonda qeyd edeyim ki, ictimai nümayəndələrin bu məsələdə həssas olmağa məsələn obyektiv işıqlandırmağa çağıran və Müdafiə Nazirliyi konkret olaraq mövqe ortaya qoysun, nə baş verdiyini açıqlasın.